Proqram təminatı ilə işləyən avtomobillər bir müddət sonra sıradan çıxa bilər. Müasir avtomobillər artıq sadəcə mühərrikdən ibarət deyil. Onlar indi həm də proqram təminatı ilə işləyir. İstehsalçılar hər il yeni funksiyalar əlavə edir. Amma 5 il əvvəlki avtomobilin prosesoru bu yükü qaldıra bilmir. Eyni telefonda kimidir. Belə deyək ki, bəzi telefonlar var ki, buna yeniliklər gəlir. Bu bir müddətə qədərdir. O yeniliklər dayanandan sonra artıq o telefon üçün nəzərdə tutulmur. Avtomobillər də, yeni nəsil avtomobillərdə belə deyim, Android platformasından ölçülür deyə. Yəni onlar da yenilik gəlir. Bu yeniliklər nədən ibarətdir? Avtomobillərdə yeni funksiyalardır. Amma qaldı ki, onun da bir müddəti var. Onun da bir yaddaşı var, bir həcmi var. Avtomobil elektriki Xaliq Əli Məmmədov deyir ki, bəzi hallarda proqram yenilənmələri elektrikli avtomobillərin batareya ömrünü qorumaq adıyla onun sürətlənmə gücünü və şarj sürətini gizlicə azalda bilir. Bəs ustanın dolur dediyi yaddaşı artırmaq mümkündürmü? Deyək ki, qıraqdan daxili yaddaşını artıra bilərik, xeyr. Bunun içində olan şəkillərin, musiqilərin, yəni bunun yaddaşını artıra bilərsən. Amma proqram təminatının yaddaşını qıraqdan qoyulan xarici yaddaşdan artıra bilməzsən, müdaxilə edə bilməzsən. Və bu, deyək ki, proqram həcmi gəlib yeni nəsil 3 ildən 5 ildən sonra artıq onun üçün gəlməyəcək. Ya qalacaq köhnə bir proqram təminatında, onunla qane olacaq, orada heç bir yeniliklər gəlməyəcək və yaxud da ki, məcbur olaraq da avtomobil dəyişmək məcburiyyətində qalacaq. Xaliq Əli Məmmədov bildirib ki, avtomobilin əyləc və təhlükəsizlik sistemləri bu yavaşlanmadan sığortalanıb, yəni proqram donanda sükan kilidlənmir. Görünən odur ki, gələcəkdə avtomobil alarkən artıq mühərrik gücü ilə yanaşı onun prosesor gücünü və əməliyyat yaddaşını da soruşmalı olacağıq. Əks halda avtomobil bir neçə yenilənmədən sonra istifadəyə yararsız hala gələ bilər. Kənan Qafar, Namiq Hüseyev, Xəzər xəbər.